Xocavəndin Hadrut qəsəbəsində Füzuli Poçt filialının müştəri xidmətləri şöbəsinin poçt agentliyi fəaliyyətə başlayıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi azad olunmuş bütün bölgələr üzrə hazırda şərait olan ərazilərdə rabitə infrastrukturu qurur. Minalardan təmizlənən ərazilərdə tələbata uyğun poçt xidmətləri də qurulub. Hazırda Füzuli və Cəbrayıl poçt filialları tərəfindən işğaldan azad olunan həmin istiqamətlərdəki ərazilər üzrə hərbi hissələrə ünvanlanan poçt göndərişlərinin təyinatı üzrə çatdırılması təmin edilir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Cəbrayıl, Qubadlı, Zəngilan, Füzuli və Hadrutda 5 ədəd modul tipli poçt şöbəsinin açılması üzrə işlər də görülür. Gələcəkdə bütün bölgələr üzrə tələbata uyğun xüsusi poçt rabitəsinin və poçt xidmətlərinin təşkili üçün yeni marşrutların müəyyənləşdirilməsi ilə bağlı təkliflər hazırlanır. Azad olunan ərazilərdə işğaldan öncə 295 poçt şöbəsi fəaliyyət göstərib.